Hər vaxtınız xeyir dostlar. Biz bu günləri məcburda canlı ekran görünüşünüzü açmaq olar, onu başa salacağıq. İlk öncə bizə lazım olan Zoom livedir. Bunu Play Marketdən yükləyə bilərsiniz. Və məndə hal-hazırda proqram yüklü olduğu üçün mən onu yükləmirəm. Və işə düşdükdən sonra proqrama daxil olub burada zına qoğula biləcəksiniz və buna daxil olaraq istədiyiniz akkauntunuzdan daxil ola bilərsiniz. Məsələn, mən daxil oldum bu bir akkaunta daxil olum, fərqi yoxdur onun. Və burada Google-ın icazəsi hazır şəkildə verilib. Və proqramı açılmağın gözləyirik. Bu proqram açıldıqdan sonra gördüyünüz kimi bizə Google bunu bildiriş çadır. Bu artıq eee və proqrama daxil olduqdan sonra Livər, yəni burada Livərə qoşulmaq. Bir başa gəlməyə gəlir və istəyirsiniz kamera vasitəsilə şəxs özünüzü göstərib üst sərazdakı ekran burada yazılıb ekran görüntüsü və canlı bildimdə haraça canlı çıxıb çünki ekran görüntüsü çəkirik və burada start düyməsini açalo və vurduqdan sonra canlı canlı açılır YouTube-da və ekranda istədiyiniz proqrama daxil olun məsələn TikTok-un görüntüsünü çəkmək istəyirsiniz və ya da başqa bir nəsə canlı çəkmək istəyirsinizsiz hamsını elə edə bilərsiniz və burada istədiyiniz başlıq yaza bilərsiniz məsələn ə əvvəla jo tay sancı sanclı sanclı tiktok bayaq da siz başqasına yazmaq istəyirsinizsə sizə başqa yan belə zəhmət olmasa çox sağ olun